Təbiət qoynunda yaşılıqların əhatəsində həm sağlamlığınızın qeydinə qalıb, eyni anda da istirahət etmək istəyirsinizsə, çox fikirləşməyə ehtiyac yoxdur. Bu xüsusiyyətləri özündə birləşdirən Şahdağ Quba and Truskavets müalicə sanatoriya kompleksi qısa müddətli istirahətdə gələnlər üçün elə əsl Truskavetsk təcrübəsini təklif edir. Hələ də bu məkanla tanış deyilsinizsə, növbəti reportaj elə sizin üçündür. Təbiət qoynunda sağlam və keyfiyyətli istirahətin vəhdətini yaşamaq istəyənlər Şahdağ Quba Truskavets müalicə sanatoriya kompleksinə baş çəkə bilərlər. Əvvəllər yalnız mehmanxana kimi fəaliyyət göstərən bu məkan indi bir çox xəstəliklərin şəfa ocağıdır. Hər bir adamın sağlamlığı buradadır. Heç xəstə olmasın. Gəlsin burada, o bütün bədənin şılaqlarını çıxardan hər şey var. Sinir sistemi sakit edən brom, yod dadları var, vannaları var. 5-ci dədə burada oram çox gözəldir. Ayaq vannası, limfatrinaj, darsan var. Çox, prosedur çoxdur, çox gözəldir, hamısı yaxşı gedir. 4 gün var gəlmişəm, əzəli sinir ağrıları ilə əlaqədar gəlmişəm, onurğa problemi var. Ağrılar var ayaqlarımda, qollarımda. Yaxşılığı doğru gedir. Müalicə sanatoriya kompleksini hər ay minlərlə qonaq ziyarət edir. Onların içərisində xarici ölkələrdən gələnlər də olur. Lakin sanatoriyanın xidmətlərindən daha çox yerli turistlər istifadə edir. Biz 10 günlük gəlmişik də. 10 günü həm müalicə qəbul edirəm, həm istirahət edirəm. Bu çox vacibdir mənim üçün. Biraz müddət keçəndən sonra hiss eləyirsən ki, ağrıların azalır, özü daha gümrah hiss eləyirsən. Bu kompleksdə bronxial asma kimi tənəffüs sistemi xəstəliklərindən əziyyət çəkənlər üçün xüsusi duz otağı mövcuddur. Endokrinoloji problemlərdən şəkər, dayaq hərəkət sistemi xəstəliklərindən əziyyət çəkənlər burada təcrübəli tibb personalının və həkimlərin nəzarətində ixtisaslaşmış müalicə kursu keçirlər. Prosedurlar isə individual olaraq təyin edilir. İlkin olaraq bütün pasiyentlər kardioloji müayinədən keçirlər. Əgər hansı bir problem ya dəyişiklik aşkar olunursa, o zaman EXO müayinəsi edirik. Bəzi analizləri əlavə göndəririk və ondan sonra analizlərdən elə bir cavab olaraq, onlara uyğun olaraq həkimlərimiz fizioterapevtik prosedurlar təyin edirlər. Əsasən uşaqlardakı olan DCP-li, yəni ki, uşaq cerebral refleks olan uşaqlarla, ondan sonra rehabilitasiya mərkəzimiz skolioz kifozlarda olsa, hətta 3-cü dərəcəyə qədər çıxan bir skolioz kifozlar dozların biz onların müalicəsini və rehabilitasiyasını geçiririk. Müalicə sanatoriya kompleksinin qarşıdan gələn tətil günlərində xüsusi endirimli kampaniyası da var. 5 fizioterapik prosedurdur. Deməli, eyni zamanda gecədə oteldə yaşamadı, 3 dəfə qidalanmadı və bütün otelə aid olan spa prosedurlarından tutmuş Kids Club və oteldə olan bütün prosedurlar həmin o kampaniyaya daxildir. Kampaniya 400 nəfəri əhatə edə biləcək. Bir sözlə, Qubada, Qudyal çayın yaxınlığında inşa edilən mərkəz həm uyğun qiymətdə müalicə almaq, həm də ən yüksək şəraitdə dincəlmək üçün ideal məkandır.